Məhkəmədə hələ ki argumentləri bilmirik, amma bizim şikayətimiz təmin edilmədi. Məhkəmə belə bir qərar veribdi ki, onun azadlığa buraxılması məqsəd uyğun sayılmasın. Amma necə əsaslandırdıqları ilə bağlı konkret olaraq bir məlumat yoxdur hələlik. Çünki indi protokola nə yazacaqlar, hansı formada açıqlanacaq, onunla bağlı bilgimiz yoxdur. Amma Ələsgər bəyin səhətində çox ciddi problem var. Bir sıra həkim rəyləri, onun səhəti ilə bağlı analizlər, həm qan analizləri, həm digər tibbi vasitələrlə əldə edilmiş sübutlar məhkəməyə təqdim edilmişdi. Təəssüf ki, məhkəmə nə humanizm prinsipinə, nə qanunun nailliyinə bu məsələdə əməl etmədi və Ələsgər bəy çox qanunsuz olaraq, ədalətsiz olaraq yenə də içəridə saxlanıldı. Ələsgər bəyin səhhətində çox ciddi problemlər var. Yəni, həqiqətən, yəni, həyəcan təbili çalınacaq bir vəziyyətdir. Qalxanvari vəzində 23 mm-lik bir xərçəngə şübhəli düyüm var. Tirats klassifikasiyası deyilən bir klassifikasiya ilə 50-75% xərçəng şübhəsi var orada. Mütləq şəkildə iynə biopsiyası olmalıdır diaqnozu dəqiqləşdirmək üçün. Təəssüflər olsun, çox təəssüflər olsun ki, hələ buna şərait yaradılmayıbdır. Və əgər xərçəng xəstəliyi olmuş olarsa, bəzən o çox sürətlə irəliyir və digər orqanları zədələyə bilir. Yəni, insanın həyatı üçün çox daha da ciddi təhlükə yarada bilir. Sənədlər təqdim olunub, bundan başqa digər sağlıq problemləri də var, qaraciyərlə bağlı və s. Ancaq birinci növbədə, yəni bəd xəstəliyi törəmə ehtimalı qalxanvari vəzdə var. 2,3 sm-lik bir düyüm. Yəni bu çox ciddi bir məsələdir.